Hörmətli futbol sevərlər, hər birinizi salamlayıram. Bizon Azərbaycan Kubokun yarım final mərhələsinin cavab oyunlarındakı hakim qərarlarını birlikdə təhlil edəcəyik. Qarabağ komandasının qapıçısı qapını tərk edərək cərimə meydançasının xaricində rəqibə qarşı sürüşmə fəndi ilə qaydanı pozur. Baş hakim epizod zamanı fitini gecikdirərək topun qapı xəttini keçib keçmədiyini gözləyir. Top qapı xəttini keçmədiyi üçün hakim ilkin qayda pozuntusuna qayıdır. Rəqibə aşkar qol vurmaq imkanından məhrum etdiyinə görə qayda pozuntusu qeydə alınır. Qapıçıya qırmızı vərəqə göstərilir. VAR epizodu yoxlayır və aşkar qol imkanının məhrum edilməsi meyarlarına, qayda pozuntusu ilə qapı arasındakı məsafə, oyunun ümumi istiqaməti və müdafiəçilərin yerləşməsi qərarın doğru olduğunu təsdiqləyir. Bu səbəbdən qırmızı vərəqə qərarı AFFA Hakimlər Komitəsinin mövqeyinə uyğun olaraq tam doğru hesab olunur və VAR tərəfindən meydandakı qərar təsdiqlənir. Top Sabah komandasının oyuncusunun əlinə dəyir və baş hakim oyunun davam etdirilməsi barədə qərar verir. VAR tərəfindən mümkün əl oyun epizodu yoxlanılır. Təkrar görüntülər əsasında müəyyən olunur ki, top qısa məsafədən oyunçunun əlinə dəyib. Oyunçunun əllərinin mövqeyi bu vəziyyət üçün təbii hesab olunur və bədəni süni şəkildə genişləndirmir. Futbol oyun qaydalarına və əl oyun meyarlarına əsasən penalti təyin olunmaması və oyunun davam etdirilməsi qərarı AFFA Hakimlər Komitəsinin mövqeyinə görə tam doğru hesab olunur. Turantovuz komandası rəqibin qapısına qol vurur. Hakim qolu qeydə alır. VAR hakimi qoldan əvvəl hücum edən komandanın mümkün əl oyun epizodunu yoxlayır və müəyyən edir ki, Turantovuzun oyuncusu əllərindən qeyri-təbii şəkildə istifadə edərək topa əllə oynayıb. Bu əllə oyun nəticəsində onun komanda yoldaşı üstünlük qazanır və dərhal rəqibin qapısına qol vurur. Bu səbəbdən VAR epizoda müdaxilə edir və baş hakim epizodu monitorda izlədikdən sonra qolu qeydə almır.